Magistraturaya 44 və 70 sayılı proqramlar üzrə qabiliyyət imtihanlarında iştirak etmək üçün qeydiyyat başa çatır. Jurnalistika üzrə magistratura ixtisaslaşmalarına və Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının xüsusi qabiliyyət tələb edən ixtisaslar üzrə magistraturasına qəbul olmaq istəyən və cari ilin qəbul imtihanındakı nəticələri müsabiqə şərtini ödəyən bakalavrlar ixtisaslaşma seçimindən əvvəl bugün saat 23:59-adək Dövlət İmtihan Mərkəzinin internet saytında qeydiyyatdan keçməli və qabiliyyət imtihanı verməlidirlər. Qabiliyyət imtihanlarında iştirak ödənişlidir və bu məbləğ 30 manatdır.